Salam hörmətli müəllimlər, hər vaxtınız xeyir olsun. Təhsil İnstitutu bilirsiniz ki, ardıcıl olaraq imtahanlar keçirməyə davam edir. Bu dəfə Təhsil İnstitutunun tarix müəllimləri üçün keçirdiyi sınaq imtahanından kurikulum suallarını izahım verəcəm. İzaha keçməzdən əvvəl bir daha qeyd edeyim ki, video izahların linkini bütün olduğunuz qruplara göndərməklə kanalın abunə sayını artırıb mənə kömək etmiş olarsınız. Bu kanalı yeni açmışam. Cəmi bir neçə ay əvvəl. Mən YouTube kanalına istifadə eləməmişim ümumiyyətlə. Amma bu ildən düşündüm ki, YouTube kanalı açım. Ona görə izləyici sayı azdır. İstəyirəm ki, normal bir səviyyəyə çatdırım. Bunun üçün kömək etmiş olsanız sevinərəm. Mən sizə kömək etdiyim kimi, siz də mənə kömək etsəniz, qarşılıqlı şəkildə bir-birimizə kömək etmiş olarıq. Ümid edirəm ki, kömək edərsiniz və necə ki, kömək edirsiniz. Həqiqətən də təşəkkürümü bildirirəm bir daha, çünki son günlər sürətli şəkildə izləyici sayı artır. Təbii ki, burada da sizin böyük əməyiniz var və hər birini dəyərləndirdiyiniz üçün minnətdaram. İndi isə keçək video izahı. Səmərəli öyrənmə mühitinin yaradılması zamanı məzmun xüsusiyyətlərinin nəzərə alınması nə deməkdir? Səmərəli öyrənmə mühitinin yaradılması zamanı məzmun xüsusiyyətlərinin nəzərə alınması şagirdlərə öyrədiləcək mövzunun əhatəliliyi və dərinliyi arasındakı tarazlıq və çatdırılma tərzidir. Ümumiyyətlə, səmərəli öyrənmə haqqında danışırıqsa, səmərəli öyrənmə şagirdlərin öyrənməsidir. Və şagirdlərə biz mövzunu keçərkən həmin öyrədəcəyimiz mövzu əhatəli olmalıdır. Və onun dərinliyi arasında tarazlıq və çatdırılma tərzi bərabər olmalıdır, yəni uyğun olmalıdır. Deməli, burada da ən uyğun cavab olur, burada A variantı. Hansı rəy şagirdi qapalı düşüncə tərzinə salır? Qapalı düşüncə tərzinə şagirdi o rəy salır ki, artıq o rəy şagirddə bir arxayınlıq yaradır və yaxud da şagirdin birbaşa olaraq fəaliyyətinə deyil, digər xüsusiyyətlərinə görə, şəxsi keyfiyyətinə, ailəvi münasibətlərə görə, ailəsinə görə, hər hansı bir qohumuna görə verilən rəydir. Burada bütün variantlardakı rəylər hamısı, yəni ora aid deyil, heç bir ora aid deyil. Amma B variantına baxın, deyir ki, rəsm çəkmək qabiliyyəti sizdə ailədə də var. Ona görə sənin rəsimlərin belə qeyri-adi alınır. Yəni, şagird düşünür ki, mən tupoyam deməli, mənim atamın, anamın, bacımın, qardaşımın hesabına mən də belə alınır. Deməli, mənlik bir şey yoxdur da, mən heç nəyə yaramıram, elə kiminsə hesabına bu vəziyyətdir. Artıq şagirddə qapalı düşüncə tərzinə salır ki, yəni mənim özümün bir fəaliyyətim yoxdur. Yəni təsəvvür eləyin ki, siz yaxşı bir fəaliyyət göstərirsiniz, inşallah gedirsiniz MİQ-də 60 bal toplayırsınız. Kimsə gəlir sizə deyir ki, sənin qardaşın da savadlıdır, ona görə get, sən 60 bal topladın. Yəni cin vurur da təpəvizin ortasından ki, necə yəni mən gecə gündüz yatma, oxu. Sonra desin ki, sənin qardaşın savadlıdır, sən ona görə 60 bal topladın. Sən özün əziyyət çəkib oxumasaydın, İmtahana hazırlaşmasaydın, belə video izahları dinləməsəydin, sənin qardaşın la professor olsun, akademik olsun, elmlər doktoru olsun, valla gedib heç 50 bal yox, heç 40 balı toplaya bilməzdin. Amma sən 60 bal toplamışsan, sənin bunu qardaşımın, bacımın bura aidiyyəti yoxdur. Yəni, müəllim burada çox böyük yanlışlıq eləyib, şagirdi qapalı düşüncə tərzinə salır. Düzgün cavab olur burada B variantı. Şagirdlər bir təlim fəaliyyətindən digərinə keçərkən, sinifdə səs-küy başlayır, gecikmə yaşanır, şagirdlərin diqqəti yayınır. Yaranmış situasiyanın səbəbi hansı variantda düzgün göstərilmişdir? Yəni, sinifdə çaxnaşma yayınıbsa, yəni şagirdlər, belə deyim də, bir mərhələdən digərinə keçərkən sinifdə səs-küy başlayırsa, gecikmə yaşanırsa, biz demişdik ki, ümumiyyətlə, sinif prosedurları qoyularkən, məsələn, adi bir standart, mexaniki bir hissəsini deyim, deyir ki, sinifə gəlir şagird. Gecikib dərsə, sinifə gəlir, qapını açır, sakitcə keçir, oturur yerində. Amma əgər həmin prosedur olmasaydı, nə olardı? Qapını açan kimi gözün döyüb müəllimə baxacaqdı ki, fisiyoda müəllim öldürdü məni. Yəni, deməli, artıq prosedur var. Prosedur var deyə, şagirddə çaşqınlıq yoxdur. Qapını açır, keçir, oturur yerində. Burada da prosedur olmadığı üçün, yəni bir fəaliyyətdən digərinə keçərkən sinifdə dəlixana başlayır. Hələ bir-birinə, belə deyim də, çaxnaşma qopur da bir sözlə sinifdə, kim kimə nə gəldi deyir, eləyir və yaxud da sözlər, münasibətlər pozulur, sözlər düzgün qurulmur, cümlələr düzgün qurulmur və bu ardıcıllıq düzgün getmir sinifdə. Bunun da səbəbi odur ki, müvafiq sinif proseduru qoyulmayıb. Düzgün cavab Y variantı.
Tapşırığın həlli üçün şagird müxtəlif yollar axtarır. Həldə çətinlik çəkən şagird müəllimdən istiqamət almaq istəyir. Müəllim isə yardımdan imtina edir. Bu təkrar sualdır. Yəqin ki, mənim digər video izahıma baxanlar sualı görən kimi yadlarına saldılar. Bu scaffolding-ə aiddir. Çünki müəllim yardımdan imtina edir, şagirdə kömək eləmir. O da scaffolding, yəni Vygotskinin sosial inkişaf nəzəriyyəsinə aiddir. Düzgün cavab Y variantı. Şagird artıq aşağı siniflərdə məqsəd qoymuşdu ki, cərrah olacaq. O, sinif yoldaşları ilə çox ünsiyyətdə olmur. Vaxtını əsasən kitablarla keçirir. Kiçik matarikanı inkişaf etdirən oyunlar oynamağı xoşlayır. Deməli, şagird aşağı siniflərdə məqsəd qoyub. Qarşısına məqsəd qoyan fərd daxili aid. Özü də bu bununla da bitmir. Deyir, sinif yoldaşları ilə çox ünsiyyətdə olmur. Baxın, yəni fərd daxili intellektə aiddir. Vaxtını əsasən kitablarla keçirir sözün görən müdavim. Qaçır fərd daxili ilə nə axtaracaq burada? Verbal lingvistik axtaracaq. Bəxtimiz gətirib ki, burada variantların içində elə bir variant yoxdur. Amma imtahanda olacaq. Nə əcəbsə ağıllarına gəlməyib bu variant. Fərd daxili ilə bura salardım mən verbal lingvistiki. Gör necə səhv eləyirdiniz əksəriyyətiniz. Çünki diqqətli olan müdavim səhv eləməyəcək. Çünki 50 dəfə, o 100 dəfə mən bunu deyirəm həmişə ki, sualı sona qədər oxumaq lazımdır. Vaxtını kitablarla keçirir. Allah canı sağ eləsin. Kitablarla keçirəcək də daha uşaqlarla ünsiyyətdə olmur. Gedir oturur qıraqda, özünə qapanıb da. Keçin dəfə dediyim, deyəsən bəzilərin xoşuna gəlməyib. Orada bir neçə dənə dislike gəlmişdi. Yəqin ki, o dediyim, belə deyim də, intellekt tipinə sahib olanlardır. Onlar məndən inciməsin. Yəni mən sırf onları nəzərdə tutub demirəm. Yəni həmin insanları nəzərdə tutub demirəm. Tipin özünü deyirəm ki, intellekt tipi o cürdür. Yəni ondan ötürü küsüb orada dislike eləmək lazım deyil o boyda əziyyəti. Hər kəsin Allah ürəyinə görə versin. Sonra belə deyim də, dislike eləyəndə imtahanda uğuru dislike-a layiq olacaq. Like eləyəndə uğuru like-a uyğun olacaq inşallah. Nəysə vaxtını əsasən kitablarla keçirir. Kiçik matarikanı inkişaf etdirən oyunlar oynamağı xoşlayır. Burada sona qədər oxumaq lazımdır. Kiçik matarikanı inkişaf etdirən oyunlardır. Ümumiyyətlə, matarikadır, oyunlardır. Bunlar hamısı nəyə aiddir? Bədən kinestetikə. Düzgün cavab A variantı. Fərd daxili və bədən kinestetik. Uşaq ən sevdiyi əşyanı yerə salanda onu geri istəmir və hətta unudur. Jean Piaget zihnin inkişafı mərhələləri nəzəriyyəsinə görə bu davranışla bağlı cavablardan hansı doğrudur? Deməli, uşaq sevdiyi əşyanı yerə salıb onu geri istəməyən də, yəni unudan da, bu təbii ki, hissə rəkiyə aiddir. Və burada variantların içərisində iki yerdə hissə rəki görürük. Ona görə burada A, C, D variantlarına baxmıraq, təbii ki, B ilə Y-yə baxacaq. B variantına deyir ki, bu davranış hissə hərəki mərhələyə aiddir və səbəbi uşağın əqli inkişafında müəyyən ləngimənin olmasıdır. Xeyr, düzdür, burada bəzən ola bilər ki, doğrudan da uşağın əqli inkişafında müəyyən ləngimə olsun. Ona görə istəməsin. Amma bu Piaget-in heç də hissə rəki mərhələsinə aid deyil axı. Yəni, buradan B variantında yazılan cavabdan elə çıxır ki, ümumiyyətlə hissə rəkinin xüsusiyyəti budur ki, həmin mərhələdə olan uşağın əqli inkişafında müəyyən ləngimə var, ona görə əlindən yerə saldığı əşyanı geri istəmir, unudur. Xeyr, əsla belə deyil. Yəni, ümumi o istisna ola bilər ki, hansındasa fiziki qüsur, əqli qüsur ola bilər, bunun ora aidiyyəti yoxdur. Düzgün cavab Y variantı. Bu davranış hissə hərəkət mərhələyə aiddir və səbəbi uşağın ancaq gördüyü şeylərin mövcudluğunu dərk etməsidir. Biz hissə hərəkət mərhələ deyirdik. Uşaq bəzən, yəni müəyyən yaş, o 0-2-nin də bəzi hissəsi var ha. Deməli, o 0-2-nin 9 aylıq müddətə qədər olan hissədə əşyanı yerə salır, geri istəmir, unudur. Amma 9 aydan sonra artıq onda əşya davamlılığımı yarandır və əlindən yerə saldığı əşyanı siz götürsəz o gəlib yenə sizdən istəyəcək. Məsələn, yaş yarımlıq uşaqdan siz əlindən bir yerə bir şey salsın oyuncağını götürün. O gəlib sizdən istəyəcək. Gördü axı ki, siz götürdünüz. O artıq bilir ki, o əşya mövcuddur. Yəni hər ikisi bu prosedurların hər ikisi hissə həki həm əşya davamlılığı, həm əşyanı unutması, yəni gördüyü şeylərin ancaq mövcudluğunu dərk eləməsi, əlindən yerə saldığı şeyin unutması da hər ikisi hissə həki mərhələyə aiddir. Düzgün cavab Y variantı. Müəllimin sinifdə istifadə etdiyi strategiya şagirdlərdən sorğu-sual etməklə tənqidi düşünməyi və doğru mühakimə yürütməyi tələb edir. Ümumiyyətlə, tənqidi düşünmə, doğru mühakimə yürütməyə, belə deyim də, məntiqi riyazi intellektə sahib olan insanlar çox diribaş olurlar. Belə digərlərindən fərqlənirlər. Keçən dəfə rəylərdə biri yazmışdı ki, müəllim yəqin məntiqi riyazi intellektdən görə tərifləyir. Düzdür, məndə İki intellekt tipi var. Daha çox verbal lingvistikdə, amma məntiqi riyazi də az deyil. Elə ona yaxındır. Amma həqiqətən də yəni burada məntiqi riyazinin nəyinsə tərifləmək məqsədilə yox.
doğrudan da məntiqi riyazi intellektə sahib olan insanlar çox bacarıqlı olurlar. Yəni qıraqdan fikir versəz görərsiniz ki, ən çətin məqamlardan çıxırlar. Ən belə deyim də o qərarlar ağacı iş üsulu var. Bax, elə bir məqam onlar üçün heç nədir. Yəni onlar üçün qərar qəbul etmək çox asan olur və doğru da qərar qəbul edə bilirlər əksər hallarda. Nadir hallarda o insanlar səhvə yol verirlər. Ona görə burada düzgün cavab Y variantı, məntiqi riyazi. Bu da təkrar suallarımızdan biridir. Əvvəlki imtahanlarda istifadə olunmuş sualı bu imtahana da salmışdılar. Öyrənmənin yollarını öyrədən təlim modeli hansıdır? Əlbəttə, şagirdə yönəlmiş təlim modeli. Düzgün cavab A variantı. Birbaşa əzbərə olan sualdır. Yəni izaha yox, əzbərə gedən sualdır. Düzgün cavab A variantı. Tədris ilinin əvvəlində sinifə yeni şagird gəlir. Sonra sinif yoldaşları onunla ünsiyyətdə olmaqda maraq göstərmirlər. Bu hal bir müddət sonra şagirdə ciddi psixoloji təsir eləyir və nəticədə o özünə qapanır. Çıxış yolunu fantastik varlıqlar haqqında zəngin nağıllar yazmaqda tapır. Aha. Deməli, burada nəyə diqqət eləməliyik biz? Baxın, əvvəldən oxuyanda beyin qarışır. Tədris ilinin əvvəlində sinifə yeni şagird gəlib. Sinif yoldaşları onunla ünsiyyətdə onunla ünsiyyətdə olmaqda maraq göstərmirlər. Bu hal bir müddət inanırsınız gün ərzində o qədər danışıram ki, video izahlar, dərs. Yəni artıq bəzən nə danışanda cümlələr də qurmaqda çətinlik çəkirəm. Sənə çünki yorulub da yazıq sənə nəyinəsə. Bu hal bir müddət sonra şagirdə ciddi psixoloji təsir eləyir və nəticədə o özünə qapanır. İndi burdakı özünə qapanmanı görən müdavim dərhal qaçır götürür nəyi? Fərd daxili zəkanı, amma tələsir. Burada şagirdin özünə, bax burada bir qızıl qayda deyirəm sizə. Özünə qapanması anadan gəlmə olsaydı, məsələn deyir, kəsin nə dedim, ki şagird fərd daxili intellektə malik olanlar sanki ölüb yerdən götürəni yoxdur da. Yəni onlar gedib bir qıraqda durur, dinməz, söyləməz, ağzını açmırlar, durub küsürlər. Yəni hər həyatdan sanki küsüblər də. Elə bir tipdə olurlar. Amma bu şagird həyatdan küsməyib. Bunun bu vəziyyətə səbəb bu vəziyyət düşməsinin səbəbi o sinif yoldaşlarıdır ki, yeni gəlib sinifə, yeni gəlib ki, sinif yoldaşları da biraz özlərin göyənə aparılır. Buna ünsiyyətə maraq göstərmir. Əslində bunda özünə qapanma yoxdur. Yəni o tipdə deyil. Yəni daxilən o tipdə deyil. Sadəcə situasiyadan asılı olaraq özünü elə aparır. Deməli bunda fərd daxili deyil. Zəka fərd daxili zəka deyil. Sonra fikir verin. Çıxış yolunu nədə axtarır? Yəni görür ki, artıq düşüb də o bəlanın içinə. Bunun üzünə baxmırlar. Vəziyyətdən çıxmaq üçün gedir fantastik varlıqlar haqqında zəngin nağıllar yazır. Aha, deməli nə var bunda? Verbal lingvistik zəka var. Yəni yazmağa meyillidir. Düzgün cavab Y variantı. Belə şeyləri diqqətli olun ha. Fryer modeli barədə hansı fikir yanlışdır? Dörd bucaqlının mərkəzinə əsas anlayış yazılır və sonra dörd hissəyə bölünür. Doğrudur. Belə deyim, əvvəlcə ümumiyyətlə dörd bucaqlı bir belə deyək də iş üsuludur, modeldir. Fryer modeli. Şagirdlər köhnə biliklə, yeni biliklə əlaqələndirməyi öyrənirlər. Doğrudur. Şagirdlərin tənqidi və yaradıcı düşüncəsi inkişaf etdirir. Xeyr, bu yanlışdır. Şagirdlərin məntiqi təfəkkürünü inkişaf etdirir. Məntiqi düşüncəsini inkişaf etdirir. Ancaq tənqidi və yaradıcı düşüncəni bura aid eləyə bilmərik. Düzgün cavab C variantı. Digəri də doğrudur. Anlayışın tərifi, xüsusiyyətləri, nümunə və qeyri-nümunələr verilir. Doğrudur. Söz, konsepsiya və məfhumların analizi üçün istifadə olunur. Bu da doğrudur. C variantı dedim də nəyə görə yanlışdır? Yəni tənqidi və yaradıcı düşüncə yox, məntiqi düşüncədir. Düzgün cavab C variantı. Açıq sualı müəyyən edin. Bunu haqqında əvvəlki video izahlarında da geniş toxunmuşdum bu məsələyə. Açıq sual, qapalı sual. Yəni, açıq sual o deməkdir ki, siz bir neçə dənə nümunə saya bilərsiniz, amma faktlara əsaslandıracaqsınız və heç kim gəlib sizə deyə bilməz ki, sən yalan deyirsən, sənin fikrindən razılaşmıram. Çünki fakta əsaslanır, kesin evə dedim. Məsələn, adi bir nümunə. Deyəcəksiniz ki, Bloom taksonomiyasında, məsələn, 6 mərhələ var. Deməli, xatırlamaq, anlamaq, tətbiq, təhlil, dəyərləndirmək və yaratmaq. Kimsə gəlib desə ki, orada pedagoji prosesin tamlığı da var, 7-ci mərhələ. O artıq deyəcəksiniz ki, qələt eləyirsən. Sən sübut eləyəcəksən ki, yalan deyir. Açacaqsan kitabı göstər, çoxacaqsan gözünə. Ki, pedagoji prosesin tamlığı pedagoji prosesin təşkili prinsipinə aiddir. Deməli, sübut eləyə biləcəyin bir şey varsa, bu qapalı suala aiddir, açıq suala aid deyil. Amma burada A variantı deyir ki, birinci Piotrun siyasətində hansı məqamları bəyənmirsən? Bu sənin şəxsi düşüncəndir. Sən deyəcəksən ki, mən birinci Piotrun işğalçılıq siyasətini bəyənmirəm.
Digər deyəcək ki, mən bəyənirəm. Birinci Pyotr yaxşı eləyib. Yəni o da fikirlə əsaslandıracaq. Sən də fikirlə əsaslandıracaqsan, amma öz şəxsi düşüncənlə əsaslandıracaqsan. Faktla əsaslandıra bilməyəcəksən. Amma digərlərində qalaktikamızda neçə planet var? Bilirsən də neçə dənə planet var? Neçə dənəsə deyəcəksən. 10 dənə, 12 dənə. Verilmiş nağılların fərqli xüsusiyyətlərindən deyəcəksən. Yəni şəxsi düşüncəyə aid deyil ki, fakt deyə bilirsən də ki, fərqli xüsusiyyət nədir? Qapalıdır. Deyirsən ki, məsələn, bax, ağıllı uşaq dastanında falan nağıl. Mənə çox maraqlıdır. Nağılın fərqli xüsusiyyəti niyə tarixçilərə salıblar ki, bu ədəbiyyatla əlaqəlidir. Məsələn, deyəcəksən ki, ağıllı uşaq, məsələn, tutaq ki, nağıl deyil, məsələn, başqa bir şey götürək də. Yetim İbrahimin nağılında falan şeydir, nə bilim, falan, falan nağılda budur. Yəni, nağılın xüsusiyyətini deyəcəksən, yəni, fərqli xüsusiyyəti bilirsən, oxumusan deyəcəksən, bunda, bu nağılda qəhrəmanlıq haqqındadır, sübut edirsən, açırsan kitabı göstərirsən. Falan nağılda məhəbbət haqqındadır. Yəni faktla sübut edə bilirsən, nağıl kitabda yazılıb və sübut da oluna bilir. Deməli açıq sual deyil. Yerəkalı neçə forması var? Bu yenə Azərbaycan dilinə əlaqəlidir, amma tarixin içinə atıblar. Yerəkalı neçə forması var? Yəni yerəkalı sayacaqsan ki, müəyyənlik bildirən yerəkalı, qeyri-müəyyənlik bildirən yerəkalı cavab verəcəksən. Kəsmə prosesinin neçə növü var? Kəsmə prosesinin, doğrama prosesinin neçə növü varsa, onda deyəcəksən, çıxıb gedəcək. Yəni dəqiq olan bir şeydir, fakt əsaslanır. Amma A variantında hələ bir fikir səsləndirə bilər, şəxsi düşüncədən irəli gələr. Bunun ona görə açıq sualdır, A variantı. Düzgün cavab olur burada A variantı. Şagirdə verilən tapşırıqlardan biri dəyərləndirmək mərhələsinin sualı ola bilməz. Bu da təkrar gələn suallarımızdandır. Amasiya sülhünün imzalandığı tarixi şərait haqqında fikir yürüd. Yəni sən şəxsi düşüncəndən irəli gələn mühakimə edirsən, fikir yürüdürsən. Birinci İbrahim Dərbəndirin Toxtamışla Teymur arasında siyasi müttəfiqlik seçiminin nəticəsini mühakimə et. Onsuz da mühakiməni görən kimi rahat götürürsünüz bunu dəyərləndirmək, mühakimə edirsən. Necə düşünürsünüz? Səfəvi Osmanlı sülh müqavilələrinin hər dəfə pozulması labüd idimi? Sən də fikrini, görürsüz, sizdən soruşur da fikrinizi. Demir, get aç tarix kitabından mənə nəsə göstər. Deyir, yəni sən öz şəxsi düşüncəndən irəli gələn bir fikir səsləndir. Gör, doğru idi, düz idi. Doğru idi, düz idi. Mənim sualıma baxın. Doğru idi, düz idi. Doğru idi, yanlış idi. 3-cü dünya müharibəsi təhlükəsi nə dərəcədə realdır? Düşünürsən də öz şəxsi düşüncəvə deyirsən ki, məsələn, Rusiya, Amerika, yəni hoqqa çıxartsalar, deməli müharibə olacaq. Və yaxud da sakit otursalar, müharibə olmayacaq. Yəni bunlar hamısı şəxsi düşüncədən irəli gəlir, dəyərləndirmək mərhələsinə aiddir. Amma Girdiman dövlətinin hökmdarı Cavanşirin yürütdüyü xarici siyasəti öz sözlərinlə ümumiləşdirsənsə, deməli sən həmin Cavanşirin yürütdüyü siyasəti anlamısan və öz sözünlə ümumiləşdirə bilirsən. Təbii ki, burada olur anlamaq mərhələsi, yəni dəyərləndirmək mərhələsinin sualı ola bilməz. Düzgün cavab B variantı. Şagird qədim Albaniya dövləti ilə qədim Atropatena dövlətinin müqayisə eləyərək oxşar və fərqli cəhətləri qruplaşdırıb yazmalıdır. Bu tapşırıq yerinə yetirmək üçün bilik və idrak taksonomiyasına əsasən fəaliyyətin hansı növlərindən istifadə olunacaq? Baxaq. Deməli, Albaniya dövləti ilə qədim Atropatena dövlətini müqayisə eləyirsə, müqayisə olunmaq anlayıb da. Deməli, ümumiyyətlə deyirdik ki, iki fərqli şey müqayisə etmək anlamaq mərhələsidir. Müqayisə eləyib birini ön plana çıxartsa, məsələn, tutaq desəydi ki, Albaniya ilə Atropatena müqayisə edilir və vurğulasaydı ki, Atropatena dövlətində bax bu kimi xüsusiyyətlər daha yaxşıdır, daha üstündür, daha məntiqlidir. Bu olardı təhlil. Amma burada nəyisə ön plana çıxartmır. Sadəcə olduğu formada müqayisə edir ki, Albaniya dövləti filan vaxtı yaranıb, filan siyasəti yerinə yetirib, Atropatena dövləti filan vaxtı yaranıb, Azərbaycanın müəyyən yerində olub və orada hansı prosesləri görüb. Sadəcə müqayisə eləyir. Quru-quru müqayisədir. Bu anlamaq mərhələsidir. Və oxşar və fərqli cəhətləri müqayisə eləyir, qruplaşdırıb yazmalıdır. Ümumiyyətlə, Albaniya dövləti haqqında olan bilik də faktoloji bilikdir. Atropatena dövləti haqqında olan bilik də faktoloji bilikdir. Mən bunu əvvəlki video izahlarda da demişdim ki, faktoloji biliklərin, yəni bir neçə faktoloji biliyi əlaqələndirmək konseptual bilik deməkdir. Deməli, burada konseptual bilik əldə olunacaq. Konseptual bilik anlamaq mərhələsi. Düzgün cavab B variantı. Get da. Müəllim şagirddən soruşur. Birinci Pyotrla birinci Aleksandrın fəaliyyətləri arasında hansı oxşar cəhətləri göstərmək olar? Təbii ki, məntiqi təfəkkürlü şagird buradakı oxşar cəhətləri məntiqə əsasən tapacaq. Deməli, nədir burada? Müəllim birinci Pyotrla birinci Aleksandrın
fəaliyyəti arasında hansısa oxşar cəhətlər var. Yəni burada nə isə yaratmayacaq, nə isə mühakimə eləməyəcək. Çünki demirik ki, sən ona münasibət bildir. Hə, birinci Pyotrun fəaliyyətinə münasibətini bildir. Deyir, oradakı oxşar cəhətlər hansılardır? Onlar birinci Pyotrunla birinci Aleksandrın fəaliyyətləri arasında hansı oxşar cəhətləri göstərmək olar? Görürsüz, yəni konkret bir yerə yönəldir fikrin. Yəni səndən soruşmur ki, sən öz fikrini deyən. Yəni bu konkret fakta əsaslanan bir yerə yönəldir ki, hansı oxşar cəhətləri göstərmək olar. Təbii ki, məntiqi təfəkkürə deyirdik ki, şəxsin bir fikirdən əlaqəli digər bir fikrə keçməsi məntiqi təfəkkürdür. Burada birinci Pyotr haqqında olan fikrindən əlaqəli digər fikrə, Aleksandrın fəaliyyətləri arasında olan oxşar cəhətə keçəcək. Yəni belə deyim də, burdakı fikirlər var ha. Birinci Pyotr'la Aleksandr. Bunların arasından məntiqi bir yönüm olacaq da, məntiqi bir hissə var. Bir fikirdən digər fikirə keçir, əlaqələndirir. Olur məntiqi təfəkkür. Şagird, Manna dövlətinin yaranmasından Səfəvilər dövlətinin yaranmasına qədər neçə əsr keçdiyini tapmalıdır. Deməli, şagird baxır ki, Manna dövləti yaranıb, səhv eləməmcə, eramızdan əvvəl 9-cu əsrdə yaranıb. 3-cü qrupa hazırlaşarkən tarixi ən çox sevdiyim fənlərdən biri idi. Manna dövlətinin yaranması, Manna dövləti eramızdan əvvəl 9-cu əsrdə yaranıb. Və şagird baxır ki, eramızdan əvvəl 9-cu əsrdə yaranıb. Səfəvilər dövləti də 1501-ci ildə Şah İsmail Xətai yaradıb həmin dövləti. Deməli, bu da 16-cı əsrə aiddir. Eramızdan əvvəl 9-cu əsr yazır ora, kalkulyator və yaxud beyni ilə. Bu tərəfdə də eramızın 16-cı əsri. Deməli, 9 əsr oradan, 16 əsr buradan. Deməli, ümumi olaraq hesablayır ki, deməli, 25 əsr əvvəl, yəni bunların arasında 25 əsr, yəni 25 əsr fərq var. Düzdürmü? Bunlar necə hesablayırsa, deməli nə var? Ümumiyyətlə biz prosedural bilikdə deyirdik ki, nəyisə hesablamaqdır, belə deyək də, düsturlardır, ümumiyyətlə nəyisə hesablanmasıdır, bunlar hamısı prosedural biliyə aiddir. Düzgün cavab burada olur, C variantı. Şagird Türkmənçay sülhünün xalqımız üçün nə kimi ağır nəticələrə gətirib çıxardığını izah eləyir. Bu tapşırıq Benjamin Blumun idrak taksonomiyasının hansı mərhələsinə uyğundur? Əlbəttə ki, anlamaq mərhələsinə. Şagird Türkmənçay sülhünün xalqımız üçün nə kimi ağır nəticələr gətirib çıxardığını öz sözləri ilə izah edir və anladığı kimi izah edir. Ona görə düzgün cavab D variantı, anlamaq mərhələsi. Şəkillərə əsasən mətn formalaşdıran şagird idrak fəaliyyətinin hansı mərhələsində tapşırığı icra etmiş olur? Düzdür, burada yazıb ki, şəkillərə əsasən. İnsana elə gəlir ki, nəyəsə baxır eləyir də. Amma görün nə yazır. Şəkillərə əsasən şəkil yaradır ki, şəkilin içində belə deyim də, hansısa bir konstruksiya verilib ki, sən ona bax, nəyisə düzəlt. Məsələn, tutaq desək ki, şəkilə baxdı, soyuducunu quraşdırdı. Soyuducu alıb gətirmisiniz. Məsələn deyirəm ha, televizor və yaxud da onun içərisində belə deyək də, tutaq quraşdırılmamış formadadır da, biraz bəzi tostoranlar və s. kimi məişət vasitələrində tam olmur. Baxırsa, sən quraşdırırsınız orada. Yazıb ki, bunu bura keçir, onu ora keçir, tətbiqdir. Baxdın, köçürdün ora. Baxdın, köçürdün ora. Amma şəkilə əsasən mətn formalaşdır. Şəkildə mətn, mətn nədir? Cümlələr konstruksiyasından ibarət bir toplum. Yəni, sən öz beynivi məhsulunu köçürəcəksən ora. Gördüyün şey yox, beynivi məhsulun, yeni bir şey yaradacaqsan. Yəni, şəkilə baxıb mətn formalaşdırırsan. Şəkildə tutaq ki, nəyəsə şəkilləri var. Heyvan, quş, təbiət, amma sən özün yaradırsan ki, bir uşaq çıxdı təbiətə, orada getdi quşlara baxdı, quşlarla söhbət elədi, belə. Yəni, öz beynivi məhsuludur, demək, yaratmaq mərhələsi, B variantı. Şagirdlər ictimai nəqliyyətin nə olduğunu və onun növlərini öyrənirlər. Lakin, mən keçən dəfə video izahımı demişdim ki, pedagoji prosesin tamlığında bir yarımcanlıq var. Elə bil ki, yarsın bir hissəsi yaralıdır, bir hissəsi diridir. Vurublar güllə ilə ölür də yarımcan qalıb. Və hansı bağlayıcılar demişdim, Azərbaycan dili müəllimləri, ibtidai sinif müəllimləri daha yaxşı bu hissəni tam başa düşəcəklər. Qarşılaşdırma bağlayıcılarından istifadə olunur. Yəni, ziddiyyət var. Qarşılaşdırma bağlayıcısı nə deməkdir? Digər müəllimlər də Azərbaycan dilinə inteqrasiya eləyib, biraz məlumatlansınlar. Qarşılaşdırma bağlayıcıları o deməkdir ki, birinci tərəfdən ikinci tərəf qarşılaşdırılır və birinci tərəfdən ikinci tərəf arasında ziddiyyət yaranır. Birinci tərəf təsdiq tərəf olur, bir tərəf inkar və yaxud da bir tərəf müsbət, bir tərəf mənfi, bir tərəf diri, bir tərəf ölü. Baxın, bax, belə bir qarşılaşdırma da, hadisələr arasında bir ziddiyyət var, qarşılaşdırma var. Burada deyir ki, şagird ictimai nəqliyyatın nə olduğunu və onun növlərini öyrənib. Aha, baxın, bir şeyi öyrənib.
Lakin, amma, halbuki bu üçün bağlayıcılar istifadə olunur ya da təsəvvür olunur. İctimai nəqliyyatda davranış qaydaları haqqında heç sən keçmirlər. Yəni, bir şeyi müəllim öyrədib, digərini keçmir. Deməli, bu da pedagoji prosesin tamlığı pozulub. Yəni, öyrədici, pedagoji prosesin tamlığına deyirik ki, öyrədici, inkişaf etdirici, tərbiyyici. Müəllim öyrədici funksiyanı yerinə yetirib. Lakin, ictimai nəqliyyatda davranış qaydaları haqqında heç sən keçmir. Yəni, digər tərbiyyici səni atıb bir kənara. Güya ki, bu hər belə də olmalıdır da. Ona görə pedagoji prosesin tamlığı pozulub. Düzgün cavab D variantı. Aşağıdakılardan biri təhsil alanın hüququdur. Bəh-bəh, gözəl sual. Həmişə ən sevdiyimi sualdır, bilirəm. Və hər imtahanda düşən sualdır. Bu da sizin üçün həmişə dediyim kimi müsbət aldı. Bundan kaş 2 dənə ola, nə gözəl olar. Aşağıdakılardan biri təhsil alanın hüququdur. Hüquq seçməkdir, vəzifə məcburdur. Elə bil ki, başıva silahı diriyiblər, avtomatı diriyiblər ki, tez ol bunu gör. Yoxsa heç nə. Getdi baş. Burada da baxın, dövlət, cəmiyyət, ailə və özü qarşısında məsuliyyətini dərk etmək. Buna necə hüquq demək olar? Yəni, bunu dərk edəməyən insan, yəni bir şey, bir siz hüquq nədir? Sənin qarşıva o seçimi qoyurlar, sən onu etsən də, etməsən də sən yaxşı insansan. Düzdürmü? Amma sən dövlət, cəmiyyət və ailə və özü qarşısı məsuliyyətini dərk eləmirsən, sən yaxşı insan deyilsən. Heç dövlətlə cəmiyyəti ataq bir qırağa da, tutaq heç nə. İndi biraz siyasi məsələyə qarşı biraz kobud danışsam da, gəlib o tutub aparacaqlar məni. Amma hər şeyi qoyaq da bir qırağa. Yəni sizin başa düşməyiniz isə zərər yoxdur, qoy məni tutub aparsınlar. Ailə və özü qarşısında məsuliyyətini dərk eləmək. Ailəsi qarşısında məsuliyyətini dərk eləməyən insan da yaşamasın da, ölsün. Deməli, bunu sən əgər dərk eləmirsənsə, sənə heç kim yaxşı insan kimi baxmayacaq. Ən azı belə düşünün də ki, əgər mən bunu eləsəm, mənə pis baxarlar yoxsa yaxşı. Hüquqda yadda saxlayın ki, pis baxsalar da, eləsəz də eləməsəz də sizə yaxşı baxırlar. Amma vəzifədə elə deyil. Eləməsəz sizə pis baxırlar, elə düşünün. Təhsil verənin şərəf və ləyaqətinə hörmətlə yanaşmaq. Sən hörmətsiz yanaşsan təhsil verənin şərəf və ləyaqətinə, onun valideyni də gəlib sənin şərəf və ləyaqətinə və yaxşı yanaşacaq onda. Təhsil sahəsində qanunvericiliyin tələblərinə əməl etmək. Əməl etməsən, onda dövlət gələcək səni aparacaq ora dörd divara, orada yaxşı mahnılar oxuyacaqsan. O bəzi mahnılar var, həbsxana ilə bağlı mahnılar. Yəni ona görə əməl etmək lazımdır ki, o mahnıları əzbərləməyəsiniz. Sonra təhsil müəssisəsinin nizamnaməsinin tələblərinə riayət etmək. Təhsil müəssisəsinin nizamnaməsinin tələbinə riayət eləməyəcəksən, o əziyyətlə belə deyim də, əziyyət çəkib müəllimlərin işə qəbul imtahanına imtahan vermirsən, qəbul olmursan və nizamnamənin tələbinə riayət eləmirsən. Və heç kim sənə yaxşı baxmır axı. Sən nizamnamənin tələbinə riayət eləməsən, səni nə edəcəklər? İşdən qovacaqlar. O da yəqin ki, heç kim də işdən qovulmaq istəməz. Deməli, yaxşı baxmırlar. Sən yaxşı baxsalar işdən qovarlar, pis baxdıqlarına görə qovurlar. Düzgün cavab D variantı. Müvafiq qaydada təhsil müəssisəsini dəyişdirmək. Yəni sən təhsil müəssisəsini dəyişdirsən də, dəyişdirməsən də, heç kim sənə pis baxası deyil ki, bu Bakıda oxuyur, Lənkəranda oxuyur, Gəncədə oxuyur, yoxsa nə bilim hansısa başqa bir yerdə oxuyur. Yenə sənə hamı eyni gözlə baxacaq. Hamı üçün yaxşısansa yaxşısan, pissənsə pissən. Bu heç nəyi dəyişdirməyəcək. Deməli, düzgün cavab D variantıdır. Yəni bu qızıl qaydanı yadda saxlaya bilərsiniz. Yəni təhsil alanın hüququ, onu da indi kəşf elədim, ayinə yalan deyim. Bədahətən gəldi. Təhsil alanın hüququnda əgər deməli, sən o işi görürsənsə də, görmürsənsə də sənə yaxşı baxırlar hüquqda. Yəni görsən də, görməsən də sən hamının gözündə yaxşısan. Amma vəzifədə o işi görməsən sənə pis baxacaqlar. Yəni bunu yadda saxlasaz, yəni mənə elə gəlir ki, bu ən gözəl qaydadır. Bundan daha yaxşı qayda ola bilməz. Düzgün cavab olur burada D variantı. Birində ümumi təlim nəticələrinin tərifi ən düzgün şəkildə verilmişdir. Bəli, düzgün cavab burada olacaq A variantı. Mənimsənilməsi nəzərdə tutulan və əvvəlcədən müəyyənləşdirilmiş müəyyən bir təlim fəaliyyət nailiyyətidir. Ümumiyyətlə təlim nəticələri bilirsiniz ki, əvvəlcədən nəzərdə tutulur. Yəni təlim nəticəsini yəni belə deyim də, nəticəni əvvəlcədən görürük. Mənimsənilməsi nəzərdə tutulan və əvvəlcədən müəyyənləşdirilmiş bir müəyyən bir təlim nailiyyətidir. Düzgün cavab burada A variantıdır. Yəni digərlərində də müəyyən qədər uyğunluq var ha. Ora. Yəni müəyyən variantlarda müəyyən düzgünlük var, amma ən düzgün şəkildə verilən A variantıdır. Bu da sonuncu sual idi, hörmətli müəllimlər. İnşallah növbəti sualların da növbəti yəni ixtisaslar üzrə olan sualları da hazırlayacağam. Bilirəm hamınız rəylərdə yazırsınız. Filan imtahan, filan imtahan. İnanın ki, əlimə gələnləri vaxt olduqca, yəni vaxt etibarilə, vaxt çatdırdıqca izah eləyirəm. Siz də inşallah bu əziyyətlərə dəyər olaraq bu video izahların linkini
Her bir grupta paylaşarsınız. Özünüz de abone olarsınız. Diğer abone olmuşsunuzsa diğer insanların da abone olması için şerait yaradarsınız. Yani heriniz bir grupa, sadece herkes olduğu bir grupa gönderse inanın ki çok büyük çok büyük bir şeydi. Ve inanırım ki de bunu eləyəcəksiniz. Dinlediğiniz için her bir kese teşekkür ederim. Növbəti video izahlarda görüşene dek. Sağ olun.